Чей Крым? Крым чей? Вместе, дружно. Ukrayna silahlı qüvvələrinin həyata keçirdiyi əks hücum əməliyyatları davam edir. Bu gün də işğalçı Rusiya ordusunun xeyli sayda mənsubu əsir alınıb. Əsir alınanlardan biri Ukrayna ilə sərhəddə yerləşən Belqorod şəhərindəndir. Слава Украине! Чей Крым? Крым чей? Вместе, дружно. Украина. Принцевка. Из Принцевки, да? Да. Сколько там человек есть сейчас? Где, в Принцевке? Да. Не могу знать. Техники. Мордой в пол. Мордой в пол. Леха ехать.